Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Günün başlangıcı mühüm söhbətlər ve ciddi işler için münasibdir. Siz tez bir zamanda düzgün əhval ruhiyaya uyğunlaşacaksınız, yeni vəziyyəti anlayacaksınız, necə hərəkət edəcəyinizi və kömək üçün kime müraciət edə biləcəyinizi başa düşəcəksiniz. Bununla belə, həddindən artıq canfəşanlıq etməmək vacibdir. Kiçik şeylərə çox enerji sərf etməməyə çalışın. Günün ikinci yarısı son vaxtlar nə edəcəyini bilməyən qoçları sevindirəcək. Bir əminlik olacaq. Şəxsi münasibətlərdə təşəbbüs göstərmək istəyəcəksiniz və belə bir fürsət mütləq ortaya çıxacaq. Buğa. Günün əvvəlində sakit qalmaq çətin olacaq. Bu, xüsusilə həmişə plana uyğun hərəkət etməyə öyrəşmiş buğalar üçün çətin olacaq. Çox güman ki, improvizasiya etməli, yeni bir şey ortaya qoymalı olacaqsınız. Nə olursa olsun, özünüzə inamı itirməmək vacibdir. Ətrafınızda sizə dəstək olan insanların olması yaxşıdır. Günün ikinci yarısı daha xoş keçəcək və şübhəsiz ki, sizi xoş xəbərlər, maraqlı görüşlər, romantik sürprizlərlə sevindirəcək. Ehtiyatlı olmağı tələb edən yeganə sahə maliyyədir. Əkizlər. Günün əvvəli ünsiyyət üçün xüsusilə əlverişli olacaq. İstənilən mühüm görüş və söhbətlər bu vaxta planlaşdırılmalıdır. Daha əvvəl heç kimin yaxınlaşa bilmədiyi insanlarla belə danışıqlar apara biləcəksiniz. Romantik davamı olacaq tanışlıqlar istisna edilmir. Ən gənc əkizlər sevgidən başlarını itirmək riski altındadır. Günün ikinci yarısı xırda və bəzi təşkilati məsələlərin həlli üçün münasibdir. Həm də diqqətinizi təhsilinizə yönəldə bilərsiniz, asan olacaq, sizə lazım olan hər şeyi tez öyrənəcəksiniz. Xərçəng. Sizi olduqca gərgin gün gözləyir. Birinci yarısı xüsusilə gərgin olacaq, diqqət tələb edən yeni işlər çıxacaq, bir anda bir neçə problemi həll etməli olacaqsınız. Ətrafda boşboğazlıq və çaşqınlıq hökm sürərsə və ətrafınızdakılar olduqca qəribə davransalar belə tarazlığınızı qorumaq vacib olacaq. Pul və əmlakla bağlı hər işdə diqqətli olmağa dəyər. Hər hansı bir maliyyə öhdəliyi götürməzdən və ya kreditlə satın almadan əvvəl iki dəfə düşünün. Yaxınlarınızın buraxdığı səhvlər planlaşdırılmamış xərclərə gətirib çıxara bilər. Şir. Günün başlanğıcı demək olar ki, həyəcansız alınmayacaq. Bütün bunlar gərgin emosional fondan irəli gələcək, ona görə baş verən hər şeyə xüsusilə kəskin reaksiya verəcəksiniz. Və başqaları ilə anlaşmaq bəzən həmişəkindən daha çətin olacaq, başqalarının ləngliyi və ya süslüyü sizi əsəbləşdirə bilər. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Günün ikinci yarısında dincəlmək və sizi maraqlandıran işlə məşğul olmaq imkanınız olacaq. Axşam sevdiyiniz insanla görüş üçün münasibdir, ünsiyyətdən böyük həzz alacaqsınız. Qız. Maliyyə ilə diqqətli olun, xırda şeylərə çox pul xərcləmək, uğursuz alışlar etmək riski var maliyyə məsələlərində bugün təəccüblü dərəcədə qeyri-ciddi olacaqsınız. Amma bütün digər sahələrdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Çətin problemləri həll edərək mürəkkəb işlərin öhdəsindən mükəmməl gələcəksiniz. Uzun müddət bəyəndiyiniz bir insanla görüş çox canlı təəssüratlar verəcək. Söhbət üçün çox maraqlı mövzular var, birlikdə gözəl vaxt keçirəcəksiniz, bir-birinizi daha yaxşı başa düşəcəksiniz. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.